Axşamınız xeyir olsun. Demək, xanımın oğlunu, xanım özünüzü təqdim edin öncə. Mən Əliyevə Səlminaz. Səlminaz ananın oğlunu. Demək, Şəmkir rayonunda ana iddia edir ki, oğluna saxta cinayət işi açılıbdır və qanunsuz həbs olunubdur. Və mən bu haqda sosial şəbəkədə biz Facebook vasitəsilə paylaşım etdik. Daxili İşlər Nazirliyindən açıqlama gəldi ki, ana sadəcə və sadəcə oğlunu qorumaq məqsədindən deyilir və açılan cinayət işi tam doğrudur və vətəndaş cinayət törətdiyinə görə hal-hazırda həbsdədir və məhkəmə qərarı var. Məhkəmə bunu demək digər sosial şəbəkələrin birində və saytların birində Daxili İşlər Nazirliyinin bu açıqlamasını mən bugün oxudum yazımızdan sonra. İndi buyurun, vətəndaş özü buradadır, başına nələr gəlibdir, oğluna hansı bölmədə kimlər işgəncə edibdir, oğlu necə saxlanılıbdır, saxlandığı andan deyir, hüquqları pozulur və özümü və mənim oğlumu deyir, narkotik istifadəçisi kimi polislər ittiham edir, analiz vermişik, qanımız təmiz çıxıbdır, gəlin görək polis əməkdaşları, Şəmkir rayon Kür qəsəbəsi polis idarəsinin əməkdaşları bu ailədən nə istəyir? İndi xanım özü danışacaq, təzədən özünüzü təqdim edin. Bir daha axşamınız xeyir olsun Sevinç xanım. Mən sizə çatdırıram ki, mən Əliyevə Səlminaz, Möhsüm qızı, oğlum Amit Əliyev Tahir oğlu. Neçə illərdir ki, bilmirəm səbəbini, bilmirəm ki, hansı səbəblə bizim üstümüzə üsyan çəkirlər. Nəyə görə? Kim üsyan çəkir? Şəmkir rayonun polisi, aha, polisləri. Hansı səbəblə mülki formada heç bir özünü təqdim etmədən gəlib çayçıda çörək pulundan ötəri, çayçıda işlədiyimiz yerdə, ana bala oturduğumuz yerdə özünü təqdim etmədən gəlib üstünə cumub, ayağının altına salıb işgəncə verib, məni də itələdi, yıxdı. Həmin o polisdə bu dəqiqədə işləyir həmin insanlar. Bunlar da mı yalandı? Mənim sadəcə olaraq zəif olduğuma, kasıb olduğuma, yem, arxam olmadığına görə bunlar bu hərəkətə nail oldular. Birinci, öncə xəbərdarlıqları oldu ki, polisə mənim oğlum müqavimət göstərib. Yəni, bizim yaxın insanlardan zəng vurdular ki, bu uşağın günahı nədir? Cavab gəldi ki, polisə müqavimət göstərib. Bir neçə gündən işgəncə verəndən sonra xəbər gəldi ki, narkotik də üstündə çıxıb. Yaxşı, mən sizinlə razıyam, Sevinç xanım. Əgər narkotiklə çıxırdısa da, biz cəmiyyət içindəydik. Niyə bunlar özünü təqdim eləyib, xəbərdarlığını bildirib, cəmiyyətin içində bu narkotika açıqlamırdılar? Kutqasını stolun arxasından götürüb aparan, bugünə kimi... Haradan götürür kutqasını? Çayçıda stolun arxasına... İşlətdiyiniz çayxanada? Bəli, bəli. Çayçıda stolun arxasına salmışdı, oturmuşdu, telefondan belə uşaqlarla... Məşğul olurdu telefondan. Məşğul olurdu. Bilirsiniz ki, cavan uşaqların hamısı internetlə məşğul olurlar. Bu da həmçinin, hörmət naminə bunlar içəri girəndə, qalxıb əl verəndə, mən ilkin təqdimatı deyirəm. Bunlar mülki formada içəri girəndə, mənim oğlum da bir insan kimi qalxdı bunlarla salamlaşan zaman, telefonu əlindən alıb, bunu ayağının altına yıxdılar. 4 nəfər polis. Siz onlar gələn zaman bildiniz mi mülkü geyim dedi? Bildiniz bunlar polisdir? Bəli, mən şəxsən təqdim etdilər. Bilmədim. Heç ümumiyyətlə tanımırdım. Onu maşına mindirən zaman bir dənə Rəfi adında Kür polisində çoxdan işləyən bir insanı tanıdım. Ondan sonra bildim ki, bunlar polis işçiləri. Ondan sonra müəyyən elədiniz ki, bunlar polis əməkdaşıdır. Ondan sonra da mən polis şöbəsinə getdim. Başım orada qarışan zaman. Mən nə qədər müdaxilə elədim, məni içəri buraxmadılar. Gedin, elə kiçik mübahisə düşübdü, onun barəsindədir. Məni belə evə yola salan zaman, mən evimə geçsəm, nə ilə qarşılaşsam yaxşıdır? Nə ilə? Mənim mənzilim yanıb. Kim yandırıb mənzilinizi? Bilmirəm, o da mənə aydın deyil. Aha, bu hadisə nə vaxt baş verib, tarixi deyərdiniz? 27-si yanvar. Neçənci il? Axşam saatdən, 1920-ci il. Yox, bu hadisəni... 2020-ci il. Aha, keçən ildə. Keçən il. Bir il 10 aydı, yəni bir il 10 aydı ki, bu hadisə baş veribdir. Bir il 10 aydı mənim oğlum günahsız yerə, bəli, mən
ana olsam da bir insanam. Hı-hı. Bir insanın döyülerek işkencelere skoş vurular mı bu zamanda? Hı-hı. Bir insanın ağzına, ayağına skoş vurular mı? Bu harda baş verir? Bak bu işkence. Şəmkir rayonunun Kür polisində. Mən... İdarənin içində. Bəli. Hı-hı. Bəli. Onun bu dəqiqə travmadır. Mənim oğlumun bugün, dünənlərim onun sistemlə ayıldıblar. Siz... Mən niyə ayağa qalxmayayım? Mən niyə acılıq elan eləmiyim? Mən sadəcə bilmək istəyirəm ki, mənim beşimin tökülməyi, mənim oğlumun həbs olunmağı, sadəcə bir dənə mənim tələbim var. Hı-hı. Daxili İşlər Nazirliyindən, Prezident Aparatından, Mehriban xanımdan, Səbinə Əliyevadan mən xalqıma çatdırıram sözümü. Mənim günahım varsa da, mənim oğlumun günahı varsa da cinayətdə polisin şahidliyinlə yox, xalqın şahidliyinlə, sübutla, dəlillə mənim faktım var, mənim sübutum var. Mən sizdən xahiş edirəm, ey yuxarı mərtəbədə oturan bizim başçılarımız, sizdən tələb edirəm ki, mən sadə xəstə bir iki dəfə infarkt keçirmişəm, üç gündür mən çörək belə ağzıma almamışam, bu gecə haqqı. Siz etiraz olaraq aclıq aksiyası edirsiniz. Mənə deyiniz az öncə. Çünki oğlumun qoluna sistem döşənir bu dəqiqə türmədə. Harada saxlanılır hal-hazırda? Bir nömrəli cəzə çəkmə mərkəzində. Görüşə bilirsiniz mi? Başına tırabma, bəli. Bir ay olar görüşdən gəlmişim. Gecə mən görüşdə onun ağrılarının, gecə onun zarıltısının, mən niyə indi bu qərara çıxmışam? O bölmədə işgəncə olandan sonra yəni. Olandan sonra, bəs o işgəncə bəli, edən o zaman... O idmançı bir oğlan idi. Azərbaycanda, Dağıstanda, İranda, Gürcüstanda, Leningradda medallar, qramotalar, kuboklar, bəli. Buyurun, buyursunlar, təşrif buyursunlar. Hətta mən bir dənə açıqlamanı verim ki, İlham Əliyev Gəncənin, bax burada Gəncənin idman kompleksində mənim oğlum şpakat salito vura-vura, məşq eləyə-eləyə oranın açılışında iştirak edib İlham Əliyev cənabları mənim oğlumun əlini sıxıb üzündən öpən bir insandır. Mən indi deyirəm İlham Əliyev. Sizə mən müraciət eləyirəm. Yəqin ki, mənim səsim sizə çatacaqdır. Mən sizdən xahiş eləyirəm. Bir Azərbaycan qadını kimi, bir ana kimi. Mənim bu acılığımın sonu o vaxt bitəcək ki, ölərəm demirəm. Ancaq mən istəyirəm ki, bir dənə nümayəndəlik gəlsin, Şəmkir zonasından yox. Şəmkir zonasında haqq-ədalət yoxdur. Başçısından tutmuş, indi yeni gələnin deyə bilmərəm, çünki qəbulunda olmamışam. Ancaq keçmiş qəbulun Alim Paşa cənablarının qəbulunda dəfələrlə olmuşam. Nə dəfələrlə 14 ildir, yaxşı, bunların hamısını qoyaq bir yana. 14 ildir mən yataqxanadan mənzil almışam. Onu sənədləşdirmirlər. Hı-hı, aydındır. Bəs buna nə deyim? Buna mən bir mən də cinayətkaram. Bir sualım var. Siz dediniz ki, polis əməkdaşları Kür qəsəbəsində o polis əməkdaşları oğlunuza işgəncə ediblər və qol çəkdiriblər ağ kağıza. Bəli. Siz mənə bu cürdə yazmısınız. İşgəncə bəli. Edən zaman tələbləri nə idi ki, o cür vəhşicəsinə işgəncə verilirdi? Oğurluğu boynuna al. Oğurluq daha sonra sadəcə oğurluğu boynuna al. Bugünkü günü mən bilmirəm açıqlamağım düzdür ya yox. Uh-huh. Amit ilə bir yerdə bugün cəza çəkən 17 saylı cəza çəkmə mərkəzindədir. Onun özünün dilinlə, etirafınla qardaşı edib bu cinayəti. Uh-huh. Bunu polis orqanları da bilir. Onun ailəsi də bilir. Neçə aylar yoxa çıxdı həmin insan. İndi cəzalanıbdır. Ancaq başqa uğurluqların üstündə cəzalanıbdır. Uh-huh. Mən bir dənə xahiş edirəm ki, bu işlərə son qoyulsun. Bir dənə tələbim odur. Komissiya ayrılsın, nümayəndəlik ayrılsın. Bu işə yenidən baxılsın. Yenidən baxılsın. Haqlıdır, 5 il də versinlər. Lap mənim evimi də müsaqirə eləsinlər. Kuxnamı elədilər, əşyalarıma 5000, 2000 bir ziyan vurdular. 5000 bir ziyan vurdular. Bəs mən nə etmişdim?
Aydındır. Bu günlərim sizi Şəmkir rayon Kürd qəsəbəsində olan polis idarəsinə çağırmışdılar. Bəli. Mən nə istəyirdilər? Nə idi tələbləri? Niyə sizi əslində biz bilirik ki, bu məsələ yenidən ictimaiyyətin niyə ictimaiyyələşdirirsən? Mən çünki xəbərdarlıq vermişdim icra hakimiyyətinin Sevinç xanım, mən neçə gündür bu acılıqdan əlavə mənim ümumiyyətlə ağrısam da xəstəliyim olsa belə nə pensiya ilə təmin olunmamışam, nə doğru düzgün müalicələrimi elətdirə bilmirəm, nə də ki bir yerdə işlə təmin olunmuram. Ağır bizim zonamızda elə bir iş var ki, parniklərdir. İnfarkt keçirmiş insana, epilepsiyası əsəbi olan bir insana. Pensiya alırsınız mı? Xeyr. Pensiya belə almırsınız. Pensiya da almıram. Başqa bir sağdan soldan da gətirənim yoxdur. Ürəyi yanıb, mənim üçün kömək gətirən qış aylarında oğlumun yeni tutulan vaxtında. Mən sizə dəqiq sübutlarla deyirəm, Sevinç xanım. Mənə kömək gətirən, mənə çörək gətirən Şəmkirdə Azər müəllim var, o da polis işçisidir. O öz evladının əlinə, o evdə qal söhbətində mənim evimə yemək göndərən zaman qonşunun əlinlə, hansısa bir özünü bilməyən, tanımayan bir insanın əlinlə onu polis şöbəsinə apardılar. 101 manat cərimə yazdırdılar. Hansı ki o mesajın vaxtı bitmişdi, mənzildə idi, çöldə döylüydü. Aydındır xanım, aydındır. Allah əvvəla köməyiniz olsun. Bunlara nə deyim? Bunu mənim haqq səsimi heç bir yerdə deyə bilmirəm. Çünki mən hansı efirə gedirəmsə, burdan mənə elə gəlir. Mənə elə gəlir, burdan dəvət gedirsə, mənim çıxışım ora gedirsə, birbaşa ora məlumat gedir ki, məni bu Azərbaycan kanallarının heç biri qəbul etmir. Yəni televiziya kanallarını xanım nəzərdə tutur. Televiziya kanallarının heç biri qəbul etmir. Təbii ki, şikayət polisdəndirsə, bu reallıqdır ki, qəbul etməyəcək və verməyəcəklər. Və sonda polisdən olsa da, sonda buyurun. Məmurdan olsa da, mən bir Azərbaycan vətəndaşıyam. Mən hərdən əsəbləşirəm, deyirəm ki, bu vətəndaşlıqdan imtina edəcəm. Ancaq mən xalqımı sevirəm, mən vətənimi sevirəm, mən ölkəmi sevirəm. Nəyə görə kimdən ötərisə, hansısa bir özünü bilməyəndən ötərisə, mən vətəndaşlığımdan imtina eləməliyim, devlətimdən çıxmalıyam. Mənim də haqqım var, mənim də hüququm var. Mən istəyirəm ki, öz vətənimdə haqqım, hüququm bərpa olunsun. Mən çox şey istəmirəm ki. Mən sadəcə istəyirəm, nümayəndəlik gəlsin, mənim evimin əşyalarının şəkilləri qəsdən baxış keçirilsin yenidən. Qəsdən inanırsınız mı? Çoxsunu sildilər. Aydındır. Çoxsunu sildilər. Sonda demək istəyirəm ki, xanım Şəmkir rayonunun Kürd qəsəbəsində. Düzümə, Kür qəsəbəsi, üzr istəyirəm, Kür qəsəbəsində yaşayır. Hətta xanımın sosial durumu o vəziyyətdədir ki, bax, Şəmkirdən Gəncəyə zor gücündən gəldi, çıxdı, həqiqətən də maddi durumu çox aşağıda. Düşünək ki, cinayət işi açılıbdır və orada 8000-dən çox oğlunun oğurluq etməsi iddia olunur. Daha sonra narkotik istifadəsi və yaxud satışı, bilmirəm, qarma qarışıq bir cinayət işidir. Əgər bu ailə bu qədər bu oğlan pulu oğurlayıbsa, narkotik satıbsa, alıbsa və yaxud da anası bu işlə məşğuldursa, niyə bu ailənin vəziyyəti bu gündədir? Adam çörək pulu tapmır. Doğrudan da çox durumu aşağıdır. Mən hüquqşünas deyiləm, vəkil deyiləm, üzr istəyirəm. Mən 2 dəqiqədə bu istintaq materialını nə araşdıra bilərəm, nə ona hüquqi qiymət verə bilərəm. Sadəcə mən ilkin olaraq gördüyüm vəziyyət və durum odur ki, bu ana çox acınacaqlı bir durumdadır və doğrudan da maddi sıxıntı içindədir. Ailənin imkanı yoxdur. Ya bu ana nə narkotik istifadə edənə, nə satana, nə alana oxşamır. Çünki onun o durumu, o vəziyyəti yoxdur. Adam çörək tapmır. Adam necə narkotik alıb istifadə edə bilər və yaxud da narkotik sata bilər. Satırsa niyə bu gündədir? Üzr istəyirəm ifadəmə görə. Niyə pulu yoxdur? Niyə? Bax, niyə bu insan dolana bilmir və övladın da yanına zor güclə gedir və bu gün dövlətinə sığınaraq ədalətli yenidən məhkəmə prosesinin keçirilməsini istəyir. Ədalətli məhkəmə istəyir və təbii ki, oğlunun azadlığını və bəraətini istəyir. Və düşünürəm ki, bu rayonlarda, qəsəbələrdə, kəndlərdə fərq etməz. Polis əməkdaşları
kimisə aparıb bölməyə, şərliyib, işgəncə edib, cimrinə nəşə atmaqdansa, doğru düzgün vətəndaşın yanında olub, vətəndaşa xidmət etsin. Daha insanlarda qorxu, xofu niyə yaratmaq? Cinayətkar varsa, o zaman düzgün istintaq aparılsın və araşdırılsın. Kimisə hansısa bir gənci gəlib, mülkü geyimdə aparıb döyüb, daha sonra kutqasını oğurlayıb, cibinə marixuana qoymaqla, bu hər hansı bir burada düzgün istintaqdan söhbət gedə bilməz. Mənim ilkin olaraq gördüklərimi, eşitdiklərimi çalışdım ki, qısa olaraq çatdırım. Sonda Ayana, buyurun. Sonda nə demək istəyirsiniz? Mən sonda bir dənə onu demək istəyirəm. Bugün son olaraq. Bugün son olaraq onu demək istəyirəm ki, mən bu qərara ona görə heç kim yerdən çıxmayıb. Mənim də nəsilim var, köküm var, qohumum var, əqrabam var. Belə sözlərin, belə şayələrin, belə oğluma ittihamların, mənim haqqımda deyilən sözlərə son qoymağını istəyirəm. Aydındır. Mən son dərəcədə xahiş eləyirəm. Mənim sözüm, mənim acılığım, onsuz da mənim çöldən gətirənim yoxdur. Qardaşım imtina eləyib, bacım imtina eləyib, hər bir kəsə, yeri gəlsə mən imtina eləmişəm onlardan. Onlar məndən yox, mən onlardan imtina eləmişəm ki, əgər bu doğrudursa, gəl məni də öldür, mənim oğlumun da üzünə tüpür, mənim oğlumu da cəzalandır, belə dayı, belə əmi, belə bibi, belə xala. Aydındır. Mən qohumlarımdan deyirəm ki, yaxşı qohum odur ki, dar gündə də, gen gündə də arxa durmalıdır. Aydındır. Bəlkə ola bilsin, onlar da polislərdən qorxurlar. Və onu demək istəyirəm ki, inşallah ana 3 gündür etiraz olaraq aclıq aksiyası edir. Buna son qoyulmaq. Vəziyyəti çox hal-hazırda, bilməm, efirdən izləyəndə hiss olunurmu? Vəziyyəti çox ağırdır. 3 gündür aclıq edir. Həm yaşı, həm ehtiyaclıq aksiyası onun səhhətinə çox mənfi təsir edir və ədalət bərpa olunana qədər, gücüm çatana qədər deyib bu aksiyanı davam etdirəcəm və insanlar ölkədə hiss etmişsiniz ki, son vaxtlar aclıq aksiyasını demək 2 adamdan, 3 adamdan biri aclıq aksiyasına üst tutur. Ona görə ki, onlar ədalətin bərpa olması üçün başqa çıxış yolu bilmirlər nə etsinlər və buna üst tuturlar. Allah köməyiniz olsun. Bugün yazdığımı canlı olaraq göstərmək istədim ki, ana özü öz dilindən eşidək efirdə də ki, başına nələr gəlibdir, bugün polisə dəvət olunubdur, telefon vasitəsilə zəng vurub hədələnilibdir, daha sonra bu məsələni ilk dəfə işıqlandıran Gülmürə Aslanova, hal-hazırda həbsdə olan siyasi məhbus Polad Aslanovun həyat yoldaşı bu məsələni ilk dəfə yazıbdır, daha sonra mən yazmışam və bu günlərim anaya zəng eləyən polis əməkdaşı Gülmürə kimdir, bu demək qəsəbənin sakinidirmi, yəni adam burada haqsız haqsızlığa uğramır, adama burada haqsızlıq olunur, bunu araşdırmaqdan, bunu təzədən gündəmə gətirməkdən adam bu məsələni ictimailəşdirən Gülmürə Aslanovanı axtarır. Bu da polis əməkdaşlarının bir daha nə qədər ədalətli və obyektiv olmasına bir işarədir ki, siz niyə vətəndaşın problemini yaxşı tamam təzədən izləmişsiniz, sosial şəbəkədə görmüşsünüz, niyə dəvət edib yenidən baxış keçirmək istəmirsiniz? Siz bu məsələni yazan şəxsi axtarırsınız. Niyə? Bunlar düşünürlər ki, Gülmürə Aslanova yəqin ki, o qəsəbədə bir sakindir. Çağıraq Gülmürəni də qorxudaq ki, bir daha bu məsələni ictimailəşdirməsən. Və siz gördünüz ki, bu yazı formasındaydı. İndi isə xanım özü efirdə danışdı. Və biz mütəmmədi olaraq bu prosesi axıra kimi çalışacağıq, izləyək ki, bu qadının və onun övladının aqibəti necə olacaq? Düşünürəm ki, ölkədə qanunlar şah olmalıdır. Şahlar qanun yox. Nə qədər ki, şahlar qanundur, bu cür vətəndaşlarımız da əziləcək, insanlarımız da əziləcək, hüquqları, haqqları tapılanacaq. Nə qədər ki, məhkəmədə hakimlər sifarişi, rüşvəti qəbul edib icra edəcəklər, bax bu cür vətəndaşlar əziləcəkdir. Ölkə qanunla idarə olunmalıdır. Təşəkkür edirəm izlədiyiniz üçün. Buyurun. Axırda xalqımdan son sözümü, son qərarımı deyirəm. Ola bilsin ki, mən heç kimə etibar eləmirəm. Əgər bir bilin və agah olun ki, mənim başıma nə gələrsə polisdən gələr, oğlumun başına nə gələrsə türmədən gələr. Əgər haqq ədalət varsa, rəhbərlikdən, prezidentimizdən, insan hüquqlarından xahişim, yalvarışım, bir ana olaraq, bir Azərbaycan qadını olaraq yalvarıram ki, mənim hüquqlarımı bərpa eləsinlər. Oğlumun haqqını, hüququnu bərpa eləsinlər. Çünki mən tam əminliyinlə bilirəm ki, ayın 16-sı günü Masallıda yas yerində olub, 13-cü günü öz yanımda olubdu.
efirdən qayıdıb gəlmişik. Bir podvaldan döyülərək zindandan çıxan insan gəlib evə çatan kimi nə bilir ki, başqa yerdə bir nə isə kassada nə var, gedib onu uğurlasın. Aynen. Sadəcə bunu demək istəyirəm ki, mən Allahdan başqa heç kimlə qorxmuram. Nə edirsiniz edin. Sadəcə bunu deyə bilərəm. Ancaq xalqım, bilin ki, mənə nə edərsə polis edər, polis tərəfindən törənər, oğluma da nə olarsa, dörd divar arasında nə ola bilər? Aydındır. Yəni, fikrim aydındır. Daxili İşlər Nazirliyinin bir daha diqqətinə çatdırdıq. Xanım öz həyatından da çox narazıdır. Deyir, başıma nə gələrsə, rayon polisindən artıq nigarançılığını bildirir. Düşünürəm ki, nazirliyin diqqətində olacaq bu məsələ və sona qədər də bu məsələni biz də diqqətdə saxlayıb ictimailəşdirəcəyik.